Salam əziz tələbələr. Mən Xəzər Hüseynov, Master 21 Tədris Mərkəzinin məntiq müəllimi. Bu videoda sizə 28 noyabr tarixində keçirilmiş ümumi sınav imtahanı 1-in məntiq suallarının izahını təqdim edəcəm. Başlayaq 51-ci sualdan. 51-ci sual qeyri-aşkar operatorlar mövzusuna aid olan bir sualdır. Suala baxdıqda operatordan sol tərəfdə olan ədədin tərsini operatordan sağ tərəfdə olan ədədin tərsinə böldükdə bizə nəticəni verir. Həmçinin ikinci sətirdə yoxlayaq. Operatordan sol tərəfdə olan, yəni 23-ün tərsini 61-in tərsinə böldükdə nəticəni verir. Və bu üçüncü sətirdə də ödəyir. O zaman operatordan sol tərəfdə olan 65 ədədinin tərsini, yəni 56-nı, operatordan sağ tərəfdə olan 82 ədədinin tərsinə 28-ə bölmək lazımdır və cavab eləyəcək 2. Yəni doğru cavab B variantı. 52 nömrəli sualda mətnin məntiqi təhlilində sıralamaya aid olan bir sualdır. M, N, K, F və L mağazada növbəyə durublar. M və N arasında yalnız F durub. K-nın ardınca duran L axırıncı deyil. L-dən ən aralı duran N-dir. Növbədə 3-cü yerdə kim durub? İlk öncə bizə deyir ki, M və N-in arasında yalnız F durub. M və N-in arasında yalnız F durub. Amma biz M-in, F-in sol tərəfində və ya sağ tərəfində olduğunu bilmədiyimiz üçün ikinci bir ehtimalda çəkirik. K-nın ardınca duran L axırıncı deyil. Deməli, belə çıxır ki, K-nın ardınca L dayanıb, amma axırıncı deyil. Deməli, biz N, K və L-i bu hissəyə yaza bilməliyik. M, F, N-in əvvəlinə yazmalıyıq. Aha. L-dən ən aralı duran N-dir. İkinci ehtimala baxdıqda görürük ki, L-dən ən aralı duran N yox, M-dir. Ona görə bu ehtimalı silirik. Bizim doğru variantımız, demək ki, belə çıxır ki, bunlar K, L, M, F, N sıralaması ilə düzülüblər. Bizdəki sual isə belədir. Növbədə 3-cü yerdə kim durub? Növbədə 3-cü yerdə dayanan M-dir. Yəni, doğru cavab A variantı. 53 nömrəli sualda aşağıdakı hissələri xəyalən birləşdirdikdə hansı fiqur alınır? Yəni, yuxarıda variantda verilmiş parçaları hansısa bir ardıcılıqla yanaşı düzdükdə variantdakı fiqurlardan biri alınmalıdır. İndi biz həmin hissələri variantdakı fiqurların üzərinə yerləşdirməyə çalışmalıyıq. Məsələn, belə deyək, C variantına yerləşdirməyə çalışsaq, C variantına yerləşdirmək, tutaq ki, bu hissəyə yerləşdirməyə çalışsaq, artıq fikir verirsiniz, həmin vəziyyət alınmır, C variantına yerləşdirmək mümkün deyil. B variantına yerləşdir, əslində B variantına bir qədər yerləşdirmək olar, amma yerdə qalan hissələri yuxarıda olan parçalarla düzmək mümkün olmayacaq. Yəni, biz bu parçaları adlandıraq. A, B, S, D, Y. Amma bir dənə A variantına diqqət etsək. A variantında A fiqurunu bu hissəyə qoysaq, B fiqurunu isə onun yanına qoyduqda, yuxarıda A və B-nin ortasında qalan hissə isə D hissəsidir. Sol tərəfdə Y parçası dayanıb və sol ən aşağı hissədə dayanan isə C parçasıdır. Deməli, bu yuxarıda olan 5 parçanı bərabər qoyaraq A variantını almaq mümkündür. Doğru cavab olacaq A variantı. 54 nömrəli sualda fərqli olanı tapın. Yəni, variantda olan 5 fiqurdan 4-ü bir-birindən tamamilə eynidir. Biri isə digərlərindən tamamilə fərqlidir və biz həmin fərqli olan fiquru axtarırıq. Biz əsas fiqur olaraq A fiqurunu götürsək, görəcək ki, fiquru sağ istiqamətdə 90 dərəcə fırlatsaq, D variantı alınır. Demək ki, A və D eynidir. Həmin fiquru, D variantını yenidən bir də
Sağa 90 derece fırlatsaq, C variantı alınır. Daha doğrusu 90 derece değil de 45 derece, təxminən 45 derece. Ama yine gəlib C variantı alınır. Deməli C variantı da A, D, C variantları eyni fiqurlardır. Həmçinin A variantında olan fiquru sola 90 derece açıldıqda isə Y variantındakı fiqur alınır. Demek ki Y variantı da A variantı ilə eyni fiqurdur. Ama A variantında olan fiquru və yaxud C variantında, D variantında, Y variantında olan fiqurları hansı istiqamətdə açıtsaq belə B variantını almaq mümkün deyil. Çünki bunun kənar hissəsi əslində normalda sağ tərəfdə olmalıydı. Ama yəni bu eyni fiqur deyilsə, fərqli olan fiqur olacaq B variantı. 55 nömrəli sual. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Fiqur-ədəd əlaqələri mövzusuna aid olan bir sualdır. Baxırıq ki, 33 3 bucağının içərisində dayanıb, amma 28 4 bucağının. Demək ki, belə çıxır ki, həmin fiqurların deməli, müəyyən önəmi var. 3 bucağın, 4 bucağın. 3 bucağın içərisində olan 33'ü fiqurun tərəf sayına böldükdə 11 eləyir. Və həmin 11'dən bir çıxanda qalır 10. 28'i tərəf sayına böldükdə 7 eləyir. 7'dən bir çıxdıqda 6. 30'u fiqurun tərəf sayına böldükdə 5 alınır. 5'dən isə bir çıxdıqda olur 4. 16'nı fiqurun tərəf sayına bölsək olacaq cavab 4. 4'dən isə sonda bir çıxsaq qalacaq 3. Deməli sualın yerini olmalıdır. A variantı 3. 56 nömrəli sual. Qanun uyğunluğu müəyyən edin və MN hərflərinin yerinə yazılacaq olan fiquru müəyyən edin. Bizə 2 dənə parça verib, yəni bu fiqurun içərisindən kəsilib çıxardılmış bir parçadır. Birinci parçada dairənin sağ tərəfində 2K üst üstə sütunvari yerləşdirilib. Və altda da K-nın hansı fiqur olduğu da göstərilib. K ağ kvadratdır. Yanındakı L isə qara kvadrat. O zaman gəlib bunu cədvəldən axtardıqda avtomatik görünür ki, söhbət bu kəsikdən gedir. Və sağda başqa bir parçada verib L diaqonal şəklində yerləşdirilib. L-lər də bizdə bilirik ki, qara kvadratdır. Aha. Demək ki, biz cədvənin içərisindən 2 dənə qara kvadrat olan hissəni tapmalıyıq. Və onun digər diaqonalında isə MN dayanıb. 2 dənə qara kvadrat olan hissə cədvənin içərisində tapsaq, diaqonal şəklində, biri məsələn bu hissə ola bilər. Amma baxırıq ki, onun digər diaqonalında 2 dənə qara dairə var. Demək ki, bu hissə deyil. Daha sonra başqa hissə, həm də ki, əksin, sonra başqa qara kvadrat olan hissə var. O da bu hissədir. Bura isə baxdıqda görünür ki, burada da diaqonalda dayananlar ağ kvadrat və qara üç bucaqdır. Biz daxil ağ kvadratın K olduğunu biliriksə, bizə də MN lazımdır, fərqli hərflər lazımdır. Demək ki, bu iki hissə deyil. O zaman baxırıq digər hissəyə. Əgər diaqonalın birində 2 qara kvadrat dayanıbsa, digərində N-in yerində baxırıq ki, qara dairə dayanıb. M-in yerində isə qum saatı dayanıb. Bəli, bu hissəni biz şəkildəki parça olaraq götürə bilərik. O zaman M qum saatıdır. N isə qara dairə. Olacaq doğru cavabımız B variantı. 57 nömrəli sual. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Sualın cədvəlin içərisində 4 və 18 operatorundan burada bir operator var. 4 və 18-dən yazılan ədəd 2-dir. 4 və 21-dən yazılan ədəd 1-dir. 3 və 16-dan yazılan ədəd 1-dir. 6 və 16-dan yazılan 4-dir. Bu yazılan ədədin nəticənin səbəbi nədir? 18-i 4-ə böldükdə qalıqda 2 qalır. 21-i 4-ə böldükdə isə qalıqda 1 qalır. Yəni cədvənin içərisində yazılan operatorun mahiyyəti qalıqların yazılmasıdır. T-yə yazılan xanalarda isə demək ki qalıq yoxdur. Baxın 18-i 3-ə böldükdə
Burada tre qoyulubdur. Yəni burada qalıq yoxdur deyə tre qoyulur. İndi baxaq. Birinci sual bizdə 21 operator 6-dan alınıb. İkinci sual isə 24 operator 6-dan alınıb. 21-i 6-ya böldükdə qalıq da 3 qalır. 24-ü 6-ya böldükdə qalıq qalmır. Yəni tre olacaq. Doğru cavabımız Y variantı. Növbəti sual 58-ci sual. Verilən sözlər arasındakı məntiqi əlaqəyə əsasən analoji variantı seçin. Sözlərin ardıcıllığı nəzərə alınmalıdır. Nümunədə verilən sözlərə baxsaq, sim, tar, alət. İlk öncə bunlar arasında əlaqəyə baxsaq, tar alətin bir növüdür, alətdir və onun üzərində simlər var. İndi variantlardan bunu axtardıqda görürük ki, köynək geyimin bir növüdür və köynəyin üzərində düymələr var. Doğru cavab Y variantı. 59. Hər hərf fərqli bir rəqəmlə şifrələnib. Hərflərə müvafiq rəqəmləri müəyyən edərək manat sözünün şifrəsini müəyyən edin. Yəni bizdən soruşduğu manat sözüdür. Hər bir hərfə baxdıqda, məsələn hərflərin son rəqəmlərinə baxsaq, görürük ki, kodlarda 2 dənə 2 ilə bitən, 2 dənə 3 ilə bitən, 1 dənə 4 rəqəmi ilə bitən söz olmalıdır. Gəlib bura baxsaq, 2 dənə R hərfi, 2 dənə A hərfi var. Demək ki, bu 4 rəqəmi ilə bitən söz frank sözüdür. 53-264 kodudur. Aha. Manat sözündə A hərfinin kodu artıq hazırdır. 2. Buna görə biz variantlardan C variantını silə bilərik, D variantını silə bilərik. Sonra frank sözündə olan hərflərdən istifadə eləyərək Naira sözünün kodunu tapa bilərik. Çünki N 6-dırsa, Naira sözünün kodu 62032-dir. Aha, bu kod da artıq hazırdır. Sonra A-nın kodunu bilərək və ya R-nın kodunu bilərək, R-nın kodu 3-dürsə, marka sözündə ortada 3 rəqəmi dayanıb, o kod da olacaq 123-42. Demək ki, manat sözü bir rəqəmi ilə başlamalıdır. Və N-in kodunu da zaten bilirik ki, 6'dır. Naira sözündən. Deməli, kodun başlanğıcı olmalıdır 12-62. Burada isə doğru cavab Y variantıdır. T hərfinə 9 rəqəmi vermək olar mı? Bəli. Çünki yuxarıda olan kodların içərisində nə T hərfi yoxdur, nə də 9 kodu yoxdur. Doğru cavab Y variantı. Qatlanmış rəngli kağızda kəsiklər edilib. Fikrən kağıza açın və uyğun olan cavab variantını seçin. Qırıq xətlərlə kağızın qatlanmış hissələri göstərilib. Burada suala baxdıqda əvvəlcə görülür ki, fiqur yuxarıdan aşağıya doğru qatlanıb. Daha sonra isə soldan sağa doğru fiqur qatlanıb və ən sonda fiqurun belə deyək, sağ aşağı küncü qalıbdır. Və üzərində kəsiklər edildikdən sonra sola açılıbsa, ilk öncə biz fiquru sola bərpa etdikdə, gəlin variantlara baxaq. İlk öncə biz fiquru sola bərpa etdikdə, fiquru sola bərpa etdikdə burada olan dairə, bu hissədə olan dairə ilk öncə sola kopyalanır. Yəni sola fiqurun açılması sola güzgü effekti deməkdir. Və dairə sol tərəfdə görünəcəksə Y variantını avtomatik silirik. Və bu hissədə sağ tərəfdə dayanmış balaca hissə C variantına baxırıq ki, daha fərqli bir ölçüdədir. Onun zaman C variantı da doğru cavab deyil. Fiquru sola açdıqda variantların hər birində güzgü effektinə düzgün bir forma verilib. Aha. Daha sonra həmin hissəni, amma burada diqqətlə bir dənə yuxarı hissəyə baxsaq. Bu hissəni sol tərəfə açdıqda A variantında əslində şaquli olmalı olan hissə üfüqi şəkildə verilib.
Deməli, bu variant da yanlışdır. B variantına baxdıqda, B variantında da həmin hissə yenidən yuxarıya doğru açıldıqda artıq yuxarıya cüzcü effekt olaraq figur düz bucaqlı formasına düşməlidir. Fikir verin, B variantında da bu hissə yoxdur. B variantında silirik və doğru cavab olur D variant. Əvvəlcə figur sol tərəfə açılır. Sonra isə ümumi alınan figur da yuxarı hissəyə cüzcü effekti ilə açılır və figur bərpa olunur. Doğru cavabımız D variant. 61 nömrəli sual. Anaqramı həll edərək verilən sözlər cütünün əlaqəsinə analoji olan variantı seçin. Sözlərin ardıcılığı nəzərə alınmalıdır. Numizmatika və pul arasındakı əlaqə nədir? Numizmatika pulları öyrənən elmdir. O zaman miyologiya sualı öyrənən elm sahəsidir. Miyologiya əzələlər haqqında elmdir. 62. Bütün hərflər bir-birindən və sıfırdan fərqlidir. Buna əsasən sual işarəsinin yerinə yazılacaq ədədi tapın. Əvvəlcə solda baxırıq ki, 3 ədəd K, A, K, C ədədini toplayıb, K, L, M, K alıb. Bu nə deməkdir? Yəni, 3-ü A, K, C ədədinə vurduqda K, L, M, K ədədi alınır. Sol tərəfdə baxdıqda isə K, L, M, K ədədini 4-ə bölüb və cavab 312 alıb, qalıqda isə 3 alınır. Biz bilirik ki, bölünən bərabərdir. Bölən vurulsun qismət. Üstə gəl qalıq. Buradan K, L, M, K ədədinin 1251 olduğu tapılır. Əgər K, L, M, K ədədi, əgər K, L, M, K ədədi 1251-dirsə, o zaman 3 vurulsun A, K, C bərabər olur 1251-ə. Və A, K, C ədədi isə 417 olaraq tapılır. İndi burada deməli A 4-dür. K 1-dir, C 7-dir. Bizdən isə A plus K plus C-ni soruşur. Yəni 4 plus 1 plus 7 bərabərdir 12. Doğru cavabımız B variant. 63 nömrəli sual. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Figur cədvəlləri mövzusuna aid olan bir sualdır. Baxaq cədvəlin nəticə hissəsində olan figurlara. Bu hissə də soldan olan xana ilə yuxarıdan olan xanadan cavab olaraq adi bir üç bucaq alın. Sonra, məsəl üçün, birinci xana ilə ikinci xanadan dairə alınıb. Bunun səbəbi nə ola bilər? İlk öncə baxaq bu üç bucağa. Üç bucağın səbəbi nədir? Birinci və buradan birinci xanaların ortaq figuru üç bucaqdır. Sonra, birinci və ikinci xananın ortaq figuru dairədir. Birinci və üçüncü xananın ortaq figuru olmadığına görə bura triqoyulub. İndi sual işarəsi üçüncü və üçüncü xananın kəsişməsində yerləşir. 3-3 xanasının kəsişməsində onların ortaq figurunu tapıb yazmalıyıqsa, baxırıq ki, onların ortaq figuru bir dənə adi boş kvadratdır. Doğru cavab olacaq B variant. Növbəti sual. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Figur ardıcılığı mövzusuna aid olan bir sualdır. Birinci figurdan ikinci, ikinci figurdan üçüncü alınıb və fikir versək, romboların içərisində olan hər bir figur müəyyən istiqamətdə hərəkət edir. İlk öncə dairəyə baxaq. Dairə aşağı düşüb, yəni bu hissəyə gəlib. Daha sonra sağa keçib. Aha. Və fikir verir ki, figurun içərisində saat əqrəbinin əksi formasında hərəkət edirsə, indi isə növbədə yuxarı hissəyə qalxmalıdır. Yəni, doğru cavab A variantı ola bilər, D variantı ola bilər, E variantı ola bilər və C variantı ola bilər. B variantını çıxırıq. Daha sonra boş olan ağ xanaya baxsa, ilk öncə yuxarı qalxıb, sonra sola keçib. İndi isə növbədə aşağı düşəcək. Yəni, E variantı və S variantında olduğu kimi. İki variantı da silirik. Daha sonra burada olan kvadrata baxırıq. Kvadrat ilk öncə yuxarı qalxıb.
Sonra sağa keçib. İndi növbədə isə aşağı düşməlidir. O zaman Y variantında həmin hissədə üçbucaq göstərdiyinə görə Y variantını silirik və doğru cavabımız olur C variantı. Növbəti sual. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Operatordur, aşkar operatordur və suala baxdıqda şərtli aşkar operator olduğu görünür. İlk öncə mötərizənin içərisində olan 2, romp 4 ifadəsini hesablasaq. A'nın 2, B'nin 4 olduğu, B 4 olduğuna görə görürük ki, A B'dən kiçikdir. O zaman romb operatorunda biz A kiçikdir B şərti ilə, yəni 2A plus B düsturu ilə misal hesablamalıyıq. 2 vurulsun, 2 üstə gələk, 4 bərabərdir 8. Mötərizənin qiyməti alındı 8, kvadrat operatoru 9 bərabərdir. İndi isə kvadrat operatorunda 8 kvadrat operatoru 9 bərabərdir. Operatorun sol tərəfi sol tərəfə bərabərdirsə, A'nın qiyməti 8 və 3B 9-a bərabərdirsə, B'nin isə qiyməti alınır 3. İndi isə baxdıqda 8 və 3-ü müqayisə etdikdə görürük ki, A, B'dən böyükdür. Demək ki, kvadrat operatorunda A plus 4B düsturu ilə hesablamaq lazımdır. 8 plus 4 vurulsun 3. Bərabərdir 20. Misalın son cavabı olacaq 20, yəni B variantı. 66-67 sayılı sualları aşağıdakı şərtlərə əsasən cavablandırın. AB 2 rəqəmli ədədi üçün F və G funksiyaları FAB 25A plus 4B çıxılsın 1, GAB funksiyası isə 3A plus 16B çıxı 2-dir. F, A, B funksiyası bərabərdir 90 olduğuna görə A vur B hasili nəyə bərabərdir? İlk öncə F, A, B funksiyası bərabərdir 90 deyirsə, biz də yazmalıyıq ki, 25A plus 4B çıxılsın 1 bərabərdir 90. Buradan artıq alınır ki, 25A plus 4B bərabərdir nəyə? 91. Aha. İndi biz bura A'ya və B'yə elə bir qiymətlər verməliyik ki, 91 ala bilək. Biz əgər A'ya bir qiymət versək, görəcəyik ki, 25 vurulsun 1. Əgər 25 edirsə, yerdə 91-ə tamamlamaq üçün 66 qalır. Və 4-ü B'yə vuraraq biz 66 ala bilməyəcəyik. O zaman A'ya 2 versək, yerdə qalır 50 plus 41 olmalıdır. Yenə 4-ü nəyəsə vuraraq 41 almaq mümkün deyil. 25-i 3-ə vursaq, olacaq 75. Plus 4 vurulsun, yerdə qalan ədəd isə artıq 16-dır. 16-nı da təbii ki 4 vurulsun, 4 olaraq yazmaq olar. O zaman belə çıxır ki, 3 A'nın qiyməti, 4 isə B'nin qiymətidir. Bizdən isə A vur B hasilini soruşur, 3 vurulsun, 4 bərabərdir 12. Doğru cavab A variantı. 67-ci sualda AB və GB F və G funksiyalarının cəmini 113 olaraq göstərir. O zaman biz F funksiyasını yazaq. Və G plus G funksiyası. Bərabərdir 113 olduğuna görə. A plus B cəmi nəyə bərabərdir deyir? Yəni 28A plus 20B. Bərabərdir 116. Və birinci tərəfdən 4-ü mötərizə xaricinə çıxarsa, o zaman hər tərəfi 4-ə bölərək 7A plus 5B-nin 29 olduğunu tapa bilərik. İndi 7A plus 5B 29-a bərabərdirsə, bu A'nın 2 qiymətində və B'nin də 3 qiymətində ödənilir. O zaman A'nın qiyməti olur 2, B'nin qiyməti 3. Bizdən isə A plus B cəmini soruşur. Yəni 2 plus 3 bərabərdir 5. Doğru cavab olacaq A variantı. 68-ci sual. Bütün hərflər bir-birindən və sıfırdan fərqlidir. Buna əsasən sual işarəsinin yerinə yazılacaq ədədi tap. Şərti ifadə formasında yazsa,
bir sistem tənliyi alındığını görürük. Və bu iki sistem tənliyi tərəf-tərəfə topladıqda K elementlər ixtisar gedir və 2DYF və buradan da biz DYF-i tapa bilirik. Demək ki, DYF ədədi 642-dir. DYF 642 olduğuna görə gətirici misalda yerinə qoya bilərik. Buradan isə K element ədədi bərabərdir. Bizdən isə K plus L plus M-i soruşur. K 3, L 1, M isə 5. Yəni doğru cavab olacaq 9. E variant. 69 nömrəli sual. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Bizə hər bir hərfin kodunu cədvəldə qarşısında veribdir. Və deyir ki, sualın yerinə yazılacaq bu kod hansı hərflər ardıcılığına uyğun ola bilər. Aha. Baxırıq ki, variantların biri başlanır. Məsəl üçün, A variantında Y, F, A, D, C kod olaraq göstərilib. Əgər biz bu hissəyə Y kodu desək, sonrakı hissəyə F kodu artıq deyə bilmirik. Çünki F-in kodu 2 romb, 1 dairə olmalıdır. Artıq burada F kodu yoxdur ardıcan. Deməli, A variantını silirik. Sonra keçirik B variantında. 2 dənə D ardıcıl gəlibdir. D-nin də birinin kodu budur. Əgər biz bu hissəyə D-nin kodu desək, artıq növbəti D-ni burdan dairə romb olaraq yarada bilmirik. Ona görə B variantı da yanlışdır. C variantına baxaq. C variantında D-dən sonra Y-nin kodu gəlib. Əgər biz bura D desək, Y-nin kodu 1 dairə, 1 romb, 1 dairədir. O zaman biz bu hissəyə Y deyə bilərik. Sonra gəlir B-nin kodu 2 dairə, 1 romb. Aha, B-nin kodu. Sonra A-nın kodu. Romb, dairə, romb. Və sonra isə C-nin kodu. Bəli, romb, dairə, romb, dairə. Doğru cavab olacaq C variantı. Digər variantlar nəyə görə səhvdir? B ilə ümumiyyətlə başlaya bilməz. Çünki B 2 dairə, 1 rombdur. Bunun başlanğıcı ilə üst-üstə düşmür. D variantı yanlışdır. Y variantı isə C ilə başlayır və C ilə də, bəli, C-nin də başlanğıcı 1 dairə, 2 romb, 1 dairə Y variantı ilə üst-üstə düşmür. Doğru cavab olacaq C variantı. 70 nömrəli sual verilmiş cədvəlin xanalarına M, Ə, N, T, İ və Q simvolları elə yazılmalıdır ki, eyni bir sətirdə və sütunda, həmçinin tünd xətlərlə hüdudlanmış 6 xanalı eyni bir blokda heç bir simvol təkrarlanmasın. Bu şərtə görə cədvəldəki sualın əvəzinə hansı simvol olacağını tap. İlk öncə baxırıq ki, sualın əvəzinə sualın olduğu sütundakı hərfləri yazmaq olmaz. Yəni, M və Ə hərfləri sualın əvəzinə yazıla bilməz. Həmçinin sualın sətrində olan hərflər də sualın əvəzinə yazıla bilməz. Bunlar N və T hərfləridir. N sətirlər üzrə yoxdur, biz T-ni yazırıq. Daha sonra sualın olduğu blokda olan hərflər də yazıla bilməz. Bu da yenə N hərfi olduğuna görə artıq variantlarda İ və Q arasında qalır. Sonra isə digər bir bloklara, məsəl üçün, sualın üstündə olan bloka baxdıqda, burada iki boş xana qalıb və həmin blokda çatışmayan hərflər İ və Q-dür. Aha. İ və Q-nü bu sualda. Q-nü biz sağa yaza bilmirik, çünki sütun üzrə artıq Q var. O zaman Q-nü yazırıq sol xanaya, İ-ni yazırıq sağ xanaya. Artıq diqqət eləsək, sualın sütundakı hərfləri biz sualın yerinə yaza bilmirdik. Demək ki, Q-nü artıq sualın əvəzinə yaza bilmiriksə, C variantını silirik. Doğru cavab qalır B variantı. 71-ci sual. Verilən sözlər cütü arasında məntiqi əlaqəyə analoji olaraq natamam cütü tamamlayın. Hüceyrə, sitoplazma, qan, sual. Hüceyrə və sitoplazma arasında olan məntiqi əlaqə nədir? Hüceyrənin içərisində axan mayeyə sitoplazma deyilir. Qanın isə içərisində olan maye plazma adlanır. Digərləri isə arteriya damarın bir növüdür. Bədən, maye və orqanında. Sualda isə mürəkkəb qeyri-aşkar operatorlar mövzusuna aid olan bir sualdır. 2 ədəd romb operatoru üçün,
İki ədəd isə üç bucaq operatoru üçün nümunə verib. Bir ədəd isə ümumi operatora aid nümunə var. İndi baxsaq, üç bucaq operatorunda rəqəmlərinin cəmini kvadrata yüksəldib. Romb operatorunda da 5-in 6-ya hasilindən 4 çıxanda 26 verir. 3-ü 5-ə vurub, 7 çıxıb və 8 alıb. İndi ümumi operatoru da yoxlasaq, ilk öncə romb 746-dan 7 vurulmuş 4 çıxılsın 6 alınır 22 üç bucaq operatoru və burada 2 və 2-nin toplayıb kvadrata yüksəldilməsi bizə verir 16. İndi romb 387, 3 vurulsun 8, çıxılsın 7 və kvadrat operatoru, üç bucaq operatoru qalır yanında. Bu eləyir 17. 17 üç bucaq operatoru bərabərdir 1 plus 7-nin kvadratına. Bu isə eləyir 64. Doğru cavabımız D variantı. Növbəti 73 nömrəli sualda qanuna uyğunluğu pozan həddin yerinə hansı ədəd olmalıdır deyir. 23, 28, 38, 47, 62, 70, 77, 91. Baxırıq ki, 23-ün üzərinə 5, 38-in üzərinə 10, sonra 28-in üzərinə 10, 38-in üzərinə 9, 47-in üzərinə 15, 62-nin üzərinə 8, 70-in üzərinə 7, 77-in üzərinə isə 14 gəlir. Burada 38-dən sol tərəfdə və 62-dən sağ tərəfdə olan ədədlərdə ortaq bir qayda var. Üzərinə öz rəqəmləri cəmini gəlib, yəni 77-nin rəqəmləri cəmi 14 eləyib və 77-nin üzərinə gəlib 91 alıb. Amma bu qayda artıq burada ödəmir. 38-in üzərinə öz rəqəmləri cəmini gəlir isə, yəni üzərinə gəlməliyi 11 və alınan ədəd 38-in üzərinə artıq 11 gəldi, 47 yox, 49 eləyir. Və 49-un üzərinə isə 49-un rəqəmlər cəmini, yəni 13-ü gəldikdə 62 eləyir. Qanun uyğunluğu pozan hədd deməli 47-dir və onun yerinə hansı ədəd olmalıdır deyirsə, doğru cavabımız olacaq 49. 74 nömrəli sualda qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Yəni, birinci və ikinci fiqurları üst-üstə qoyduqda müəyyən bir fiqur alınır və dördüncü fiqurun üzərinə yerdə qalan hissəni çəkmək lazım. Birinci və ikinci fiqurları üst-üstə qoyduqda baxırıq ki, buradan belə bir fiqur alınacaq. Və üçüncü fiqurun da üzərinə hansı elementi qoymaq lazımdır ki, sualın belə deyək, solda çəkdiyimiz element tamamlansın. Baxırıq ki, fiqurda bizdə bir sağ tərəfə ehtiyac var və bir də ortadan keçən xəttdə variantları açıb baxaq. Aha, sonra buradan mərkəzdəki hissənin sağ tərəfinə və çöl hissənin də sağ tərəfinə ehtiyac var. Bir də solda olan fiqura. İndi A variantını silirik nəyə görə? Daha doğrusu A variantını yox, B variantını silirik nəyə görə? Çünki bizə məsəl üçün bu dairənin bu hissəsinə ehtiyac yox idi, lazım deyil. Ümumiyyətlə, bu təşdiyimiz qırmızı işarələrlə olan hissə variantlara baxdıqda görür ki, yalnız A variantında var. İndi konkret olaraq o bir variantları nəyə görə silirik, onlara baxaq. Bizdə bu hissəyə ehtiyac yox idi. Əksinə sağ tərəfinə ehtiyac var idi. C variantını silirik. D variantında aşağı hissədən bu xətt yox. Əksinə bu hissə verilməli idi bizə. D variantda yanlışdır. E variantında isə sol tərəfdən baxın bu hissəyə artıqlıq təşkil edir. Buna ehtiyac yox idi. Ən azından E variantını silirik. Doğru cavab olur A variantı. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Z-in qiymətini 2Y, XY-in qiymətini isə Z, 2Z verib.
300 edin də qiymətini bizdən soruşur. Tərəzilər mövzusuna aid olan bir sualdır və biz bilirik ki, tərəziləri çarpaz toplama, tərəf-tərəfə toplama üsulları ilə həll edə bilərik. 300 edin qiymətini soruşursa, biz buradan 300 edi necə ala bilərik? Çarpaz toplama üsulu ilə. Misalları elementləri çarpaz topladıqda 300 ed bərabər olacaq x və 3 dənə y-ə. Demək ki, cavab olacaq x və 3 dənə y. Amma baxırıq ki, cavablar hamısı x-lərlə verilib. Deməli, biz burada olan 3 dənə y-ə artıq x-ə çevirməliyik. Yuxarıda z-in qiyməti 2y olaraq verilibsə, həmin z-in qiymətini gətirib aşağıda olan 2z-in əvəzində yaza bilərik. Yəni, xy bərabərdir 2z idisə, indi isə biz bunu yazarıq. xy bərabərdir, z-in biri 2y-dir. Hər z-in əvəzində 2y yazanda olacaq 4 dənə y. Sol və sağdan hər iki tərəfdən y-lərin biri ixtisar gedərsə, x bərabər olur 3y-ə. Yəni, burada olan 3y-in əvəzinə artıq biz 1x qoya bilərik. Solda 1x var idi, 3y-in əvəzinə 1x yazdıqda doğru cavab olur D variantı. 76-cı sual. Baba neçə il yaşayıbsa, nəvə də o qədər ay yaşayıb. Onların yaşları cəmi 78 olarsa, baba nəvədən neçə yaş böyükdür? Baba neçə il yaşayıbsa, nəvə də o qədər ay yaşayıb. Onların yaşları cəmidir 78 olarsa, baba nəvədən neçə yaş böyükdür? Tutaq ki, babanın yaşını bilmiriksə, babanın yaşını x qəbul edək, nəvə isə x ay yaşadığını qəbul edək. Biz müəyyən bir ay ilə çevirmək üçün həmin ayın sayını bölməliyik 12. Aha, yəni, bu qədər il yaşayıb və onların yaşları cəmi 78-dir. Olarsa, indi bu misalı hesablasaq. Buradan artıq x-i tapa bilərik. X isə bizə babanın yaşını verəcək. Demək ki, babanın yaşı 72-dir. Baba. Və istəsək, əgər yaşları cəmi 78-dirsə, deməli, nəvənin yaşına nə qalacaq? 6. Və yaxud da əgər nəvə 72 ay yaşayıbsa, 72-ni 12-yə bölərək də bunu ilə çevirə bilərdik. Baba nəvədən neçə yaş böyükdür? Babanın nəvədən neçə yaş böyük olduğunu tapmaq üçün onların yaşlarını bir-birindən çıxırıq və qalır 66 yaş. Yəni, doğru cavab C variantı. 77-ci sual fəza fiqurları mövzusuna aid olan bir sualdır. Kubların ardıcıllığına əsaslanır. Birinci kubdan ikinci kuba doğru baxdıqda görürük ki, sağdakı dairə olduğu kimi yerində qalıb, amma ön yüz artıq yuxarıya doğru qalıb. Demək ki, kubu yerində yuxarıya doğru qaldırmış. İkincidən üçüncüyə doğru baxdıqda isə yuxarıda olan x üzü olduğu kimi yerində qalıb, amma sağda olan dairə artıq keçib ön tərəfə. Demək ki, fiqurun üst və alt tərəfi olduğu kimi qalmaq şərti ilə fiquru sola doğru bir dəfə fırlatmış. 3-dən 4-ə doğru yenə baxdıqda fiqurun sağ üzü, qara üz olduğu kimi qalıb, amma öndə dayanmış dairə artıq üst üzə qalxıb. Demək ki, yenə kub yuxarıya doğru qaldırılıb və yenə növbəti ardıcılığa baxdıqda üstə qaldırılıb, sola fırladılıb, üstə qaldırılıb, indi sola fırladılmalıdır. Bu fiquru biz sola fırlatdıqda sağ üzdə olan qara üz artıq gəlib ön tərəfə düşməlidir və deməli artıq variantlardan 3 dənəsi gedir. Qalır A və C variantları. A və C variantlarında sağ üzə baxdıqda görürük ki, burada sağ üzdə artıq birində kvadrat, birində isə x-dir. X üzü ilk öncə öndə idi, sonra qalxdı yuxarı, artıq üçüncü fiqurda yenə yuxarıdadır. Üçüncü fiquru biz yuxarıya doğru aşırtdıqda həmin x üzü gedib fiqurun arxa tərəfində dayanıb dördüncü fiqurda və artıq bu dördüncü fiquru sola doğru fırlatdıqda isə həmin x üzü artıq arxadan fırlanıb yan tərəfə keçəcək. Deməli, doğru cavab A variantı yox, C variantıdır. A variantında olan kvadrat isə ikinci fiqurda ön tərəfdə görünür. Fiquru sola fırlatdıqda həmin kvadrat bu hissədədir. Sonra yenə sola aşırtdıqda
yuxarı qaldırdıqda sağ və sol hissələr dəyişmədiyindən görə yenə həmin hissədə qalıb. Artıq biz fiquru sağa doğru fırlatdıqda isə həmin sola doğru fırlatdıqda isə həmin üz artıq hələ ki arxa tərəfə keçir. Normalda C variantında həmin kvadrat arxa hissədədir və görünmür. Doğru cavabımız olacaq C variantı. 78 nömrəli sual. Kompüterin ekranında eyni sürətlə hərəkət edən nöqtə M nöqtəsindən hərəkətə başlayır və hər dəqiqənin tamamında ya sağa ya da sola dönür. Nöqtənin hərəkətini izləyən şəxs yolun kodunu yazır. Nöqtə istiqamətini bir tərəfə dəyişəndə yolun kodlaşdırılmasında üç bucaq simvolu, digər tərəfə dəyişəndə isə romb simvolu istifadə olunur. Hansı variantdakı yol bu koda uyğundur? Belə deyək, bizə ilk öncə sağa və ya sola dönəndə üç bucaq və ya romb olduğunu deyir. Amma sırf olaraq sol və ya sağın hansının üç bucaq, hansının romb olduğu deyilmir. Amma biz baxırıq ki, bir dəfə əgər sola dönübsə, sonra üç dəfə ardıcıl olaraq sağa dönüb, sonra yenə iki dəfə sola dönüb və ya əksinə bir dəfə sağa dönüb, sonra üç dəfə sola, sonra iki dəfə sağa. Buna uyğun variant isə B variantıdır. Baxın, buradan hərəkətə başlayan nöqtə birinci növbədə sağa dönür. Aha. Daha sonra gəlib yenidən, artıq bir dəfə sağa dönübsə, üç dəfə sola dönməlidir. Bir dəfə sola döndü, sonra gəlir. İkinci dəfə sola döndü, birinci dəfə sağa dönəndə bu üç bucaq idi. Sonra sola döndü artıq, romb. Sonra yenidən sola döndü, bir dəfə də romb. Gəldi və bir dəfə də yenidən sola dönür, yenə romb. İndi isə artıq sağa döndü. Üç bucaq. Və bir dəfə də artıq sağa dönəndə yenidən üç bucaq. Doğru cavabımız olur B variantı. Və nöqtənin hərəkət istiqamətini bir qədər daha aydın çəksək, ilk öncə sağa döndü, sonra yenə sola, ikinci dəfə sola, üçüncü dəfə sola, sonra bir dəfə sağa və yenidən sağ. Doğru cavab B variant. 79 nömrəli sual. Birinci iki söz arasındakı məntiqi əlaqəyə əsaslanaraq analogiyaya görə sual əvəzinə uyğun olan variantı seçin. Nar tre meyvə, dekan tre sol. Nar meyvənin bir növüdür. Dekan isə sualın yerində olan sözün növü olacaq. Dekan karbohidrogenlərin biridir. Karbohidrogenlərin bir növüdür. Universitet, kafedra, bitki, ölkə. Bunların isə dekanla, yəni dekan nə universitetin, nə kafedranın, bitkinin, ölkənin növü deyil. 80-81 sayılı tapşırıqları aşağıdakı mətnə əsasən cavablandırın. Sualın şərti belədir. 16 xanadan ibarət olan yuxarıdakı cədvəlin hər bir xanası qırmızı və ya mavi rənglənəcək. Cədvəlin xaricində verilən rəqəmlər sətir və ya sütun üzrə qırmızı rənglənən xanaların sayını göstərir. Digər xanalar isə mavi rənglə rənglənəcək. Yəni, burada dayanmış rəqəmlər həmin sütunda və ya həmin soldakılar isə həmin sətirdə. Qırmızı rənglə rənglənən xanaların sayını göstərir. Bizə burada açar hissə hansıdır? Birincisi, birinci, üçüncü sütunda burada sıfır yazılıb. Yəni, bu hissədə qırmızı rənglə rənglənən xana olmayacaq. Bütün xanalar mavi rənglə rənglənəcək. Həmçinin həmin hissə ikinci sətirdə də var. Bu sətirdə demək ki, tamamilə mavi rənglə rənglənəcək. Axırıncı sütuna baxdıqda görürük ki, orada 3 rəqəmi var. 3 rəqəmi orada 3 dənə xananın qırmızı olmasını göstərirsə və yerdə cəmi 3 dənə xana qalıb. Biri, ikisi, üçü. Demək ki, üçü də qırmızı rənglə rənglənməlidir. Sonra, aşağıdakı Y1 olan, bax, bu sətirə baxsaq, görürük ki, burada cəmi bir dənə qırmızı rənglənən xana olmalıydı. O da artıq D-nin aşağısında rənglənib. Deməli, yerdə qalan iki xana, Y və sağındakı xana, mavi rənglənməlidir. Sonra, artıq burada yerdə qalan dörd xananın arasında seçim etmək mümkün deyil. Nəyə görə? Çünki ola bilər ki, bu iki yazılmış xanada sol tərəfdə də mavi ola bilər, sağ tərəfdə də olar. Çünki bizə
Bir qırmızı xana artıq tapılıb, D xanası. İkinci qırmızı xana bu C-də ola bilər, onun solundakı xanada ola bilər. Yəni biz iki ehtimalla bunu rəngləyə bilərik. Bu 80-ci sualda deyilir, bu rəngləmə işi neçə fərqli şəkildə aparıla bilər? İki fərqli şəkildə. Hansılardır? Birinci ehtimalda qırmızı xana olaraq C-ni seçsək, deməli artıq sütunda da bir dənə qırmızı xana lazım idi bizə C sütununda. Orada birinin aşağısına yaza bilmirik. Deməli digər qırmızı xana düşəcək A-ya. Yerdə qalan iki xana mavi rəngli olacaq. Və ya əksinə C-ni deyil də solundakı xananı qırmızı rənglə götürsəydik, birin aşağısındakı xananı qırmızı götürməli idi. Bu da ikinci ehtimal. Deməli biz bu xanaları neçə ehtimalla rəngləyə bilirik? Neçə fərqli şəkildə rəngləyə bilirik? 2. Növbəti sual deyildi ki, bu cədvəl istənilən şəkildə rəngləndikdə A, B, C, D və Y hərfləri yazılmış xanalardan hansı biri mütləq mavi rəngdə olacaq? Gəlin bura baxaq. Mütləq mavi rəng deyirsə, A və C-ni mütləq şəkildə bilmirik. B və D isə mütləq şəkildə qırmızı rəngdən rənglənib. Amma Y xanası mütləq şəkildə mavi rəngdən rənglənən xanadır. Deməli, doğru cavab olacaq Y variantı. 82-ci sual. Hərflərin sırası pozulmuş 5 sözdən 4-ü arasında müəyyən məntiqi əlaqə var. Fərqli sözü göstərin. A variantındakı hərfləri birləşdirdikdə Tehran. B variantındakıları birləşdirdikdə Bakı. C variantını birləşdirdikdə İstanbul. D variantını birləşdirdikdə Roma. E variantını birləşdirdikdə London sözləri yaranır. 5 variantın 5-ində də olan şəhərlərdən 4-ü A, B, D, E variantlarındakı 4-ü paytaxt şəhərdir. Amma C variantındakı İstanbul isə paytaxt deyil. Doğru cavab C variantı. 83-cü sual. Qanuna uyğunluğu müəyyən edin. Bu da fəza fiqurları mövzusuna aid olan bir sualdır. Prizmanın açılışı verilib və həmin 5 bucaqlı prizmanı bağlı versiyası isə sağda göstərilir. İlk öncə biz əgər bu prizmanı M, N, L, K, R başlığı ətrafında düzsək görəcək ki, 5 bu hissədə 6 K-nın bir tərəfində, 7 digər tərəfində. Baxın, bu şəkildə bunları yığmaq lazımdır. 4 L-in bir tərəfində, 9 isə digər tərəfində. Və 12 isə ən sonda dayanır. Sol tərəfdən də bükə-bükə getdikdə 10, buradan da 1 gəlib düşür M-in digər tərəf. İndi diqqətlə baxdıqda görürük ki, bizdə R, N və L hərflərini göstərib. R, N və L hərflərini göstərib. Deməli, yerdə qalan hərflər hansılar olacaq? R və L-in arasında dayanan hərf yəqin ki, K-dır. N və L-in arasında dayanan hərf isə M-dir. Aha, indi isə rəqəmlərə baxaq. R və N arasında bizdən Y-i soruşur və X-i soruşur. K-nın ətrafında 2 dənə rəqəm var, görürük burada. 7 və 6. 7 və 6-dan elə tərəf olan rəqəm, bu elə yaxın olan rəqəm 7-dir. Demək ki, bu X 7-dir. L-in də ətrafında 2 rəqəm var, 9 və 4. Bizdən isə L-in M-ə doğru olan rəqəmini soruşur. L-in M-ə doğru olan rəqəmi isə, burada baxırıq ki, hansı rəqəmdir? 9-dur. Deməli, Y-in də yerinə düşür 9. X olacaq 7, Y olacaq 9. Bu da hansı variant? Doğru cavab olaraq B variantı. 84-cü sual mətnin məntiqi təhlilinə aid olan bir sualdır. Deyir, dərzi 4 saat fasiləsiz çalışaraq 6 adda 10 ədəd məhsul tikib hazırdır. Yəni 6 növ məhsuldur və amma say olaraq 10 dənədir. O bir şalvara 55 dəqiqə, bir köynəyə 40 dəqiqə, bir xalata 30 dəqiqə, bir əlcəyə 6 dəqiqə, bir papağa 4 dəqiqə və bir qalstuka 1 dəqiqə vaxt sərf edir. Deməli, bir şalvara 55 dəqiqə, bir köynəyə 40 dəqiqə, bir xalata 30 dəqiqə, bir əlcəyə 6 dəqiqə, bir papağa 4 dəqiqə və bir qalstuka 1 dəqiqə vaxt sərf edir. Əgər dərzi 4 saat fasiləsiz olaraq çalışıbsa, deməli bütün məhsulların hazırlanmasına 240 dəqiqə vaxt sərf edib.
Əgər hər məhsuldan ən azı bir dənə hazırlasaq, bunlar bir yerdə 95, 125, 131, 135 və 136 dəqiqə vaxt tələb edir. Və əgər 240 dəqiqə vaxt sərf edibsə, deməli yerdə qalır 104 dəqiqəlik bir vaxt. 104 dəqiqəlik bir vaxt üçün bizə əlavə 104 dəqiqə ərzində hər 4 dənə də əlavə məhsul hazırlamaq şansı var. Çünki burada 6-sı var artıq, hərəsindən biri olaraq 4 dənə də məhsul tapmaq lazımdır 104 dəqiqə ərzində. 104 dəqiqənin də burada yaranma ehtimalı əlavə olaraq 1 dənə köynək 40 dəqiqə, 2 dənə xalat 60 dəqiqə, elədi 100 dəqiqə və 1 dənə də papaq hazırlasa olur 104 dəqiqə. Deməli bu dərzi 1 şalvar, 2 köynək, 3 xalat, 1 əlcək, 2 papaq və 1 qalstuk hazırlayıb. Gəlin indi doğru düzgün mülahizələri seçək. Köynək sayı şalvar sayından azdır deyir. Köynək sayı şalvar sayından xeyr. Baxırıq ki, 2 köynək var, 1 şalvar. Bu yanlış fikirdir. Qalstuk sayı şalvar sayından azdır. Qalstuk sayı 1, şalvar sayı 1. Bərabər olduğuna görə bu fikir də səhvdir. Əlcək sayı xalat sayından azdır. Əlcək sayı 1, xalat sayı isə 3. Bəli, əlcək sayı xalat sayından azdır. Birinci doğru fikir üçüncüdür. Əlcək sayı papaq sayından azdır. Bu da doğrudur. Çünki əlcək sayı 1, papaq sayı 2. Dördüncü fikir də doğrudur. Papaq sayı xalat sayından azdır deyir. Papaq sayı 2, xalat sayı isə 3-dür. Bəli, azdır. Köynək sayı qalstuk sayından azdır deyir. Köynək sayı 2-dir, qalstuk sayı 1. Bu yanlış fikirdir. Doğru fikirlər 3, 4 və 5. Növbəti 85 nömrəli sualda qanun uyğunluğu müəyyən edin və sual işarəsinin yerinə uyğun olan variantı tap. Ardıcılıqlar mövzusuna aid olan bir sualdır. Ədədlərə fikir versək, bunlar artıb, daha sonra azalırlar. 5, 7, 14, 16 və sual. 5-dən 7-yə plus 2, 7-dən 14-də vur 2. 14-dən 16-ya plus 2, indi növbəti 16-dan suala vur 2. Yəni, sualın yerinə yazılmalıdır, 32. Bir hissə və ikili ardıcılığın içərisində digər ardıcılıq, sual 7, 11 və 15. 7-dən 11-ə plus 4, 11-dən 15-ə plus 4. Və sualdan da 7-yə plus 4 isə, deməli, sualın yerinə yazılmalıdır 3. Birinci sual 3, ikinci sual 32. Doğru cavab B variantı. Növbəti sual 86 nömrəli sual. Verilən sözlər cütü arasında məntiqə əlaqəyə analoji olaraq natamam cütü tamamlayın. Bitki və botanik arasında nə əlaqə var? Bitkiləri öyrənən şəxsə, yəni botanika ilə məşğul olan şəxsə botanik deyilir. Xoreoqraf isə sualda olan anlayışı öyrənən şəxs olmalıdır. Rəqslə məşğul olan şəxs adlanır xoreoqraf. Növbəti sual 87 nömrəli sual. Aşağıdakı təqvimdə A, B, C və D ayın müəyyən günlərini göstərir. C plus D çıxılsın A, çıxılsın B ifadəsinin qiymətini nəyə bərabərdir? Cədvəlin içərisində baxsaq, bu adi bir təqvimdir. A, ayın hər hansısa bir günündə çərşənbə axşamını göstərir. Biz bura istəsək, hər hansısa bir ayın gününü də yaza bilərik. Və yaxud da tutaq ki, X gündür, ayın tarixi X-i göstərir. Və B, əgər cümə axşamıdırsa, A da çərşənbə axşamıdırsa, cümə axşamı çərşənbə axşamından 2 gün daha sonranı göstərir. Deməli, B, X plus 2-dir. C isə, deməli, B-dən tam 2 həftə sonra olan bir tarixi, yəni 14 gün sonranı göstərir. Deməli, C nədir? X plus 16. D isə C-dən 2 gün sonranı, yəni cümə axşamından 2 gün sonra şənbəyə düşür. O isə X plus 18-dir. Bizdən soruşduğu C plus D çıxılsın A, çıxılsın B bərabərdir. C-nin qiyməti verilib X plus 16 plus D, yəni X plus 18 çıxılsın A, yəni X çıxılsın B. B ifadəsi də x plus 2-dir, onu yazdıqda x çıxılsın 2 formasında. X-lər ixtisar gedir, yerdə qalan ifadənin qiyməti qalır 32 olaraq. Sualın həllini x-in əvəzinə hər hansısa bir istənilən ayın gününü, ayın tarixini də yazıb tapmaq mümkündür. 88
Verilmiş figurda rənglənmiş hissənin sahəsini hesablayın. Bir kiçik kvadratın sahəsi bir vahid olaraq hesablanır. Sahəyə aid olan bir sualdır və rənglənmiş hissənin sahəsini soruşursa, bizə deyir ki, bir kiçik kvadratın sahəsi, yəni yuxarıda olan belə bir kvadratın sahəsi biri 1'dir. Və bu suala baxanda görürük ki, biz figurları həmin kiçik kvadratlara bölə bilərik. Gəlin biz də həmin sualı kiçik-kiçik kvadratlara bölək. Əgər bütöv bir kvadratın sahəsi 1 olaraq qəbul olunursa, yarımçıq kvadratın sahəsi 0,5 olaraq qəbul olunmalıdır. Burada olan bütöv kvadratlara biz 1, yarımçıq kvadratlara isə 0,5 deməliyik. Gəlin, indi bunları qeyd edək. 1, 1, bunlar da 1, 0,5 və 2 dənə yarımçıq üç bucağı biz ikisini bir yerdə 1 olaraq da qəbul edə bilərik. Və burada sol tərəfdə belə bir düz bucaqlı üç bucaq var. Həmin düz bucaqlı üç bucağın oturacaqlarının biri 1, digər tərəf 2-dirsə, bunun sahəsini biz düz bucaqlı üç bucağın sahəsi S bərabərdir. Katetlər hasilinin yarısı. Yəni 2 vurulsun, 1 bölünsün, 2 olaraq 1 qəbul eləyə bilərik. Deməli, bu düz bucaqlı üç bucağın da sahəsi 1 olaraq qəbul olunacaq. Və yuxarıda 2 dənə balaca üç bucaq var ki, həmin üç bucaqlar ikisi bir yerdə, yəni bu soldakını da sındırıb aşağı hissəyə çəksək, bir yarım üç bucaq olaraq qəbul edib, ikisini bir yerdə 0,5 götürmək mümkündür. Çünki onların ikisi bir yerdə bir yarım üç bucaq, biri 0,125 olaraq qəbul olunsa, ikisi bir yerdə 0,5 edir. Burada olan bütün sahələri topladıqda isə, bizə 14,5 verir. Hər hansısa bir figurun sahəsi onun bölündüyü figurların sahələri cəminə bərabərdir. Onun görə doğru cavab olur Y variantı. 89 nömrəli sual. Qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Figur ardıcıllığı mövzusuna aiddir və diqqətlə baxsaq və daha çətin olmasın deyə figurları hərflərlə adlandıracağım. A figuru, B figuru, C figuru, D figuru, Y figuru və F figuru. Fikir verirsə yenidən 6 figurdan sonra yenidən yenə A figuru, sonra B, C, D, Y və F figuru gəlir. Sonra yenidən başlayır A figuru, B figuru, C figuru. Yəni burada 6 figurdan sonra müəyyən bir təkrarlanma var, dövr etmə var. İndi A, B, C figurlar gəldikdən sonra növbəti yenə D figuru gəlməlidir. D figuru da bizdə 4-cü figurdur. Doğru cavab olacaq B variantı. 90 nömrəli sual qanun uyğunluğu müəyyən edin və sual işarəsinin yerinə uyğun olan variantı seçin. Figur ədəd əlaqələri mövzusuna aiddir. Suala baxdıqda görürük ki, 25 və 31-dən 11 alınır. 25 və 31-i topladıqda 56 eləyir. Sonra 56-nın rəqəmlər cəmini topladıqda isə 5 və 6-nı topladıqda isə 11 alınır. Sağ tərəfdə həmçinin 12 və 24-ü topladıqda 36, sonra isə 36-nın rəqəmlər cəmini, yəni 3 və 6-nı topladıqda bizə 9 verir. Aşağı hissədə 31 və 24-ü topluyoruq. Olur 55. Sonra isə 55-in rəqəmlər cəmini topluyuruq. 5 plus 5 eləyir 10. İndi x-i tapmaq üçün 25 və 12-ni topluyuruq. 37. Və 37-nin rəqəmlər cəmi bizə verir 10. Deməli x-in qiyməti 10-dur. İndi isə y-i tapaq.
Y. Y'i tapmaq üçün burada 4'ə baxsaq, 11'in rəqəmlərini toplayıb. 1'ə 11'in rəqəmlərini toplayıb. Kvadrata yüksəltdikdə 4 eləyir. 1. Onun rəqəmlərini toplayıb. 1 ilə 0 toplayıb. Kvadrata yüksəltdikdə 1 eləyir. Aşağıda yenə onun rəqəmlərini toplayıb. Kvadrata yüksəltdikdə 1 eləyir. İndi Y isə burada 9 ilə əlaqəlidir. 9'un rəqəmi ilə 9 olduğuna görə 9'un da kvadratı olacaq 81. X'in yerinə 10, Y'in yerinə 81. Növbəti suala keçək. 91-92 suallara aşağıdakı mətnə əsasən cavab verin. A, B, C, D, E, F şirkətlərinin illik gəlirləri hesablandıqdan sonra məlum oldu ki, bu da mətnin məntiqi təhlilinə aiddir. C-nin illik gəliri Y və F-dən çoxdur. C-nin illik gəliri Y və F-dən çoxdur. Amma biz Y və F-in arasında müqayisə apara bilmədiyimizə görə bir ehtimal yazırıq Y F-dən çoxdur, digər ehtimal yazırıq ki F Y-dən çoxdur. Y və F-dən çox, B-dən isə azdır. C-nin illik gəliri B-dən azdır. Hər iki ehtimalda deməli B C-dən daha çox gəlirli şirkət olacaq. D-nin gəliri Y-dən az. Əgər D-nin gəliri Y-dən azdırsa, D-ni burada birinci sırada 2 ehtimal olaraq burada 2 yerə yazmaq mümkündür. Amma ikinci sətirdə isə D-ni mütləq aşağı yazmaq lazımdır Y-dən az olaraq. A-nın gəliri B-dən çoxdur. A-nın gəliri B-dən çoxdursa, hər iki ehtimalda A ən çox gəlirli şirkət olaraq qalacaq. Və biz bütün şirkətləri artıq sırayla düzdük. Aşağıdakılardan hansı mütləq doğrudur deyir. F ən az gəlirli şirkətdir. Bunu mütləq doğru olaraq qəbul edə bilmərik. Nəyə görə? Çünki F ən az gəlirli şirkət olmaya da bilər. Çünki burada birinci sətirdə diqqət eləsək, birinci sütunda diqqət eləsək, D də ən az gəlirli şirkət ola bilər. Ona görə birinci hal yanlışdır. A ən çox gəlirli şirkətdir. Bəli, ehtimalların hər ikisində A ən çox gəlirli şirkətdir, mütləq doğrudur. B və C-dən biri ən çox gəlirli şirkətdir. Xeyr, ehtimalların hər ikisində zaten A ən çox gəlirli şirkət olaraq görünür. Üçüncü halda səhvdir. D və F-dən biri ən az gəlirli şirkətdir. D və F-dən biri, bəli, doğrudur. Nəyə görə? Baxırıq ki, onsuz. İkinci sütunda ən az gəlirli şirkət olaraq D-dir, 100%-dir. Amma birinci ehtimalda isə D də ola bilər, F də. Ona görə dördüncü mütləq doğrudur. Y ən az gəlirli şirkət deyil. Bəli, Y ən az gəlirli şirkət deyil. Çünki Y ən azı D-dən də yuxarıdadır, F-dən və D-dən də yuxarıdadır. Ona görə 5-ci də doğrudur. Doğru cavab olur 2, 4, 5, yəni D variantı. Növbəti sual deyir ki, aşağıdakılardan hansı mütləq doğrudur? B-nin illik gəliri, B illik gəliri ən çox olan şirkətdir. B illik gəliri ən çox olan şirkətdir. Xeyr, biz də dedik ki, A-dır. Deməli, A variantı yanlışdır. F illik gəliri ən az olan şirkətdir. F illik gəliri ən az olan şirkət olaraq burada bir ehtimaldır. Əgər D F-dən yuxarı olarsa bir ehtimaldır, amma mütləq doğru bir fikir deyil. D-nin illik gəliri F-in illik gəlirindən azdır. D-nin illik gəliri F-in illik gəlirindən 2 ehtimalda azdır, amma burada bir ehtimal var ki, D-nin illik gəliri daha çox ola bilər. Deməli, bu da mütləq doğru fikir deyil. A illik gəliri ən çox olan şirkət deyil deyir, amma baxırıq ki, A illik gəliri ən çox olan şirkətdir. Deməli, bu da yanlışdır. Ən azı 4 şirkətin illik gəliri D-dən çoxdur. Bəli, ən azı 4 deyir. Baxırıq ki, bax, burada əgər D F ilə Y-nin arasında olarsa, burada olan 4 dənə şirkətin illik gəliri Y-dən çoxdur. Burada isə, baxdıq da görürük ki, 5 dənə şirkətin illik gəliri D-dən çoxdur. Yəni, ən azı 4 və ya 5 şirkət mütləq şəkildə D-dən çox gəlirli şirkət olacaq. Deməli, Y variantı doğru fikirdir. Keçək növbəti suala. 93-95-ci sualları aşağıdakı məlumatlara əsasən cavablandırın. A, B, C, D, E şəxslərinin üzüm, qarpız, yemiş, ərik, banan və çiyələk meyvələrinin hansılarını xoşladığı, hansılarını isə xoşlamadığı haqqında aşağıdakılar məlumdur. Hamı ərik xoşlayır. Aha.
A şəxsi yalnız iki meyvənin dadına baxmadığı üçün onlar haqqında fikir bildirmir, amma qalan meyvələrin hamısından xoş gəlir. Deməli, burada olan 6 meyvədən ikisi haqqında fikir bildirmir, amma yerdə qalan 4 dənəsində mütləq xoş gəlir. Üzüm xoşlayan banan xoşlamır, qarpız xoşlayan yemiş xoşlamır, çiyələk xoşlamayan üzüm xoşlayır, iki nəfər banan xoşlamır, amma qarpız xoşlayır. Deyir, A şəxsinin hansı doğrunu soruşur və burada mütləq doğru deyə bir fikir soruşmur, sadəcə doğru olanı soruşur. B variantda yazılıb ki, yalnız bir nəfər yemiş xoşlamır. Burada iki nəfər banan xoşlamır, düzdür. İki nəfər banan xoşlamırsa, həmin adamlar qarpız xoşlayır. Və qarpız xoşlayan şəxslər də yemiş xoşlamır. Deməli, həmin qarpız xoşlayan şəxslər yemiş xoşlamır. Belə çıxır ki, burada ən azı iki dənə yemiş xoşlamayan var. Deməli, B variantı doğru ola bilməz. A yalnız iki meyvəni xoşlamır. Bizdə şərtdə belədir ki, A şəxsi yalnız iki meyvənin dadına baxmayıb. Onlar haqqında fikir bildirmir. Amma qalan meyvələrin hamısından xoş gəlir. A yalnız iki meyvə. Ola bilər ki, A-nın bir meyvə, baxmadığı meyvələrin dadı haqqında fikir bildirmədiyi meyvələrin də içərisində xoşladığı ola bilər. Ona görə C variantı yanlışdır. A yalnız banan və qarpız xoşlayır. Xeyr, A 4 dənə meyvə xoşladığını, biz artıq ən azı 4 dənə meyvə xoşladığını dedik. B şəxsinin hansı meyvələri xoşladığını təyin etmək olar. Burada şərtlər az olduğuna görə və A-dan başqa digər şəxslərlə bağlı şərt olmadığına görə bunu müəyyənləşdirmək mümkün deyil. A variantında deyir, A şəxsinin xoşladığı meyvələr, ümumiyyətlə burada meyvələr üzümdür, qarpızdır, yemişdir, ərikdir, banandır və çiyələkdir. A şəxsinin xoşladığı meyvələr deyir, ərik, ərik 100% çünki hamısı xoşlayır, banan ola bilər, çiyələk və yemiş ola bilər. Aha, doğru deyir əslində, nəyə görə? Çünki üzümlə bağlı fikir bildirmədiyinə görə üzümü xoşlayıb ya da xoşlamadığını bildirmir. Banan xoşlasa, indi artıq biz A variantını götürsək, üzüm xoşlayan deyir, banan xoşlamır. Deməli, artıq bu baxsa belə bilirik ki, üzüm xoşlamayacaq. Qarpız xoşlayanda yemiş xoşlamır. Biz yemiş versiyasını götürəndə artıq qarpızı da xoşlamır kimi götürə bilərik. Sadəcə bu fikir mütləq olaraq A-nın xoşladığı meyvələr demək deyil. Sadəcə bəli, bu yerdə qalan 4 meyvəni xoşlaya bilər. Çünki digər ikisi haqqında fikir bildirmir. A variantı doğru fikirdir. 94-cü sual. Üzüm xoşlayanların sayı ən az neçə nəfərdir? Gələk suala. Burada yazılıb ki, 2 nəfər banan xoşlamır. 2 nəfər banan xoşlamır yazılıb. Elə burada şərtdə də qeyd eləmişdik. Banan xoşlamayan, üzüm xoşlayan isə banan xoşlamır. Deməli, banan xoşlamayanlar da üzüm xoşlayacaq. Aha, biz ən azından bu 2 nəfərin üzüm xoşladığı haqqında məlumat bilirik. 7 qalan şəxslər haqqında məlumat yoxdur burada. Amma ən azından 2 nəfəri biliriksə, üzüm xoşlayanların sayı ən azı 2 nəfər olmalıdır. 1 nəfər yox, 2 nəfər olmalıdır. Doğru cavab B variantı. Aşağıdakılardan hansı mütləq doğrudur? Üzümü yalnız B şəxsi xoşlamır. Və biz dedik ki, şəxslərlə bağlı, A-dan başqa digər şəxslərlə bağlı heç bir məlumat verilməyib. 2 nəfər çiyələk xoşlayır, 3 nəfər banan xoşlamır, qarpızı xoşlayanların sayı 3-dür. C variantı, D variantı bunlar ola da bilər, olmaya da bilər. Yəni, bu şərtlər daxilində bunu müəyyənləşdirmək mümkün deyil. Ən azı 2 nəfər qarpız xoşlayır. Gəlin baxaq. Ən azı deyir, 2 nəfər qarpız xoşlayır. 2 nəfər banan xoşlamırsa, 2 nəfər banan xoşlamırsa və həmin banan xoşlamayanlar da qarpız xoşlayırlar. Baxın, 2 nəfər banan xoşlamır, amma qarpız xoşlayır. Deməli, ən azı 2 nəfər, bildiyimiz 2 nəfər var ki, həmin şəxslər qarpız xoşlayır. Deməli, Y variantı nədir? Doğru variant. Keçək növbəti suala. 96 nömrəli sual. Elektron lövhədə rəqəmlərin düzgün yazılışı aşağıdakı kimidir. Aşağıdakı lövhədə toplama əməli verilib, amma segmentlərin bəzilərinin xarab olması səbəbindən rəqəmlər tam görünmür. Neçə segment xarab olub? Birinci hissədə işləyən segmentlərə baxsaq, sol tərəfdə və aşağı hissədə burada mərkəzdəki segment işləyir. Bura yaza biləcəyimiz rəqəmlər, baxaq görək bu formada işləyə bilən segment hansı rəqəmlərə uyğun gəlir? 4, 5, 6, 8 və 9 rəqəmlərinə uyğun gəlir. 4,
5, 6, 8 və 9. İkinci rəqəmin ehtimallarına baxaq. İkinci hissədə işləyən segment bir dənə mərkəzdəki segmentdir. Aha, deməli bu uyğun gəlir 2-yə, 3-ə, 4-ə, 5-ə, 6-yə, 8-ə və 9-a. 2, 3, 4, 5, 6, 8 və 9. Üçüncü segment. Üçüncü toplamada əgər işləyən segmentlər bunlardırsa, bunlara uyğun gəlir 9, 8, 6, 5, 4, 3, 3. Bunlar. Deməli, 3, 4, 5, 6, 8 və 9. Cavabda isə bütün segmentlərə, yəni bütün rəqəmləri yazmaq mümkündür. Amma alınan cavab bir rəqəmdir. Yəni maksimum 9 ola bilər. İndi biz buradan ehtimal olaraq 9-u birinci xanaya yaza bilmərik. Niyə? Çünki 9-un üzərinə 2 dənə toplanan gələrək sonunda 9 rəqəmi, maksimum 9 rəqəmi ala bilmərik. Heç 8-in də üzərinə gələk 0 və 1 rəqəmlərini gələk. 0 və 1 rəqəmləri də 2-ci və 3-cü toplanan olaraq ehtimallarda yoxdur. Və həmçinin biz belə deyək də 2-ci və 3-cü sətirlərdən də 9-u və 8-i silməliyik. Çünki bu da mümkün deyil. 6-nın üzərinə, 1-ci xanaya biz 6 rəqəmini götürsək, 6-nın üzərinə biz 9 almaq üçün maksimum 1-2 rəqəmlərini gəlməliyik, 1 və 2 rəqəmlərini. Bu da ehtimallarda 2 rəqəmi 1-ci hissədə var. Burada 2 yaza bilərik, 6 plus 2, amma plus 1 yaza bilmirik, çünki 3-cü rəqəmə 1 qoymaq mümkün deyil. Deməli, 1-ci xanada 6 rəqəmini də götürmürük. Sonra 5 rəqəmi, mən bura 5 yazsam, maksimum ala biləcəyimiz ədəd 9-dur. 9-u da 2 dənə toplananından 4 yaratmaq lazımdır. 4-ü də ya 2 plus 2 olaraq yazmaq lazımdır. Baxırıq ki, 2-ci hissədə 2 var, amma 3-cü də yoxdur. Və yaxud da 3 plus 1 olaraq yazmaq olar. 3 burada var, amma bu ehtimalların içərisində 1 yoxdur. Deməli, 1-ci hissəyə 5 də yazmaq olmaz. 1-ci rəqəmimiz 100%-li şəkildə bildik ki, 4-dür. 4 plus yerdə qalan ikisindən biz 4, 5, 3 belə bir rəqəmlər yaratmalıyıq. İkinci hissəyə olan ehtimallardan biz 6 verə bilmirik. Çünki 4-ün üzərinə necə 6 gəlib tək rəqəmlə də almaq olar. Hətta 3-cü toplananda olaraq 6-nı silirik, hətta 5-i də silirik. 4 yazsam 2-ci yerə 8, gələk üzərinə 1 gələn və ya 0 gələn. O ehtimallar da bu ədədlərin içərisində yoxdur. Deməli, 4-də yaza bilmirik. Daha sonra 3 yaza bilərik. Görək, 3 yazsaq. 4, 3 yazdıq. Elədi 7. 7-nin də üzərinə ya 0, ya 1, ya 2 gəlməliyəm. O da bu 3-cü toplananın ehtimallar içərisində yoxdur. Deməli, 3 də yaza bilmirik və 2 yaza bilərik. 4 plus 2 elədi 6 və indi növbəti ehtimallardan 6-nın üzərinə yəqin ki, 6 gəlmək olmaz, 5 gəlmək olmaz, 4 gəlmək olmaz, 3 gələrək burada 9 yarada bilərik. Deməli, bizdə birinci ehtimal yalnız burada 4, 2 və 3 rəqəmlərini toplayaraq tək rəqəmli ədəd almaq olar. Bu, xarab saatın segmentlərinə uyğun olaraq. Sonra, indi isə deyir ki, neçə segment xarab olub. Əgər birinci rəqəm 4-ü göstərirsə, xarab olan segmentlər, yəqin ki, bu 2 dənə segmentdir. Sonra, ikinci isə 2-ni göstərirsə, 1, 2, 3, 4, bu segmentlər də burada xarab olub. 3-ü göstərirsə, 3-cü rəqəm, bu hissələr xarab olub. Və bunları toplayanda da sonda 9 eləyəcəksə, xarab olan segmentlər bunlardır. Bizdən xarab olan segmentlərin sayını soruşur. Gəlin sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 və 15. Demək ki, xarab olan segmentlərin sayı nə qədərdir? 15. 97-ci sual. Qalın uyğunluğu müəyyən edin və sual işarəsinin yerinə uyğun olan ədədi tapın. Aşkar cədvəllər mövzusuna aid olan bir sual nümunəsidir. Birinci cədvələ baxsaq, yazılıb A vurulsun B bərabərdir 18-ə, C vurulsun B isə bərabərdir 6-ya.
İkinci hissedə A plus C bərabərdir 6B olarak yazdım. Birinci misaldan biz A vur B eğer 18'dirsə A bərabərdir 18 bölünsün B, C isə bərabərdir 6 bölünsün B olarak yaza bilərik. Gətirib bunu bu hissedə yazsaq olacaq 18 bölünsün B, yəni A'nı və C'ni B ilə əvəz eləsək, plus 6 bölünsün B bərabərdir 6 B'yə. B 24 bərabərdir 6 B'yə. 6B kvadratı 24'ə bərabərdirsə, deməli B'nin də qiyməti nəyə bərabərdir? 2'yə. Aha, B'nin qiyməti əgər 2'dirsə, A bərabər idi 18 bölünsün B'yə, yəni 9'a, C isə bərabərdir 6 bölünsün B'yə, yəni 3'ə. Bizdən isə A vurulsun B vurulsun C hasilini istəyir. A'nın qiyməti 9, B'nin qiyməti 2, C'nin qiyməti isə 3. Elədir 54. Doğru cavab 54. 98-ci sual. Aşağıdakı grafik Eldarın A, B, C və D banklarındakı pul miqdarını göstərir. B bankındakı pullar bütün banklardakı pulların neçə faizidir? Demək ki, bizə ilk öncə bütün bankdakı pullar lazımdır. A bankında 40.000, B bankında 30.000, C bankında 10.000 və D bankında isə 20.000 pul var. Nəyə görə? Çünki qrafikdə banklar olan hissədən A bankını aparıb Y oxu ilə kəsişdirdikdə görür ki, 40 eləyir. B bankının məbləğini tapmaq üçün Y oxundan kəsişdirdikdə 30.000, C bankında 10.000, D bankında isə 20.000 pul var. Deməli, banklarda cəmi 100.000 pul var. Aha. Və B bankındakı pullar bütün banklardakı pulların neçə faizdir? Bir ədədin digərinin neçə faiz olduğunu tapmaq üçün B bankında isə 30.000 pul var. 30.000 vurulsun 100%-ə. Bu da eləyir 30%. Və yaxud tənasub da qura bilərik ki, 100.000 əgər 100%-dirsə, 30.000 x%-dir. Yenə də tənasubun cavabı olur 30%. Doğru cavab 30. 99-cu sual. Mətnin məntiqi təhlili açıq sual. Fəran, Cavid, Qaya və Natiq adlı 4 qardaş 1, 2, 3 və 5-ci sinifdə oxuyurlar. Tarix fənninin keçilməsində 5-ci sinifdə başlanılır. Cavid yalnız 4 və 5 qiymətlər alır. Kiçik qardaşları isə ondan nümunə götürməyə çalışırlar. Qaya tarix fənnini sevə-sevə öyrənir. Fəran kiçik qardaşına məsələ həllində köməkli edir. Bu şəxsləri kiçikdən böyüyə sıralayın. Deməli, 1-ci sinifdə, 2-ci sinifdə, 3-cü və 5-ci sinifdə oxuyan şəxslər var. Bizə deyilir ki, tarix fənninin keçirilməsinə 5-ci sinifdən başlanılır. Və Qaya da tarix fənnini sevə-sevə öyrənirsə, deməli, Qaya 5-ci sinifdə oxuyur. Cavid yalnız 4 və 5 qiymətlər alır. Kiçik qardaşları isə ondan nümunə götürməyə çalışırlar. Əgər, deməli, mən artıq Cavidi 1-ci sinifə yaza bilmirəm, çünki ondan artıq kiçik qardaş qalmayacaq. 2-ci sinifə yaza bilmirik, çünki artıq Cavidən kiçik qardaşları deyir, yəni ən azı 2-3 nəfər olmalıdır. Ona görə Cavidi yazırıq 3-cü sinifə. Daha sonra Fəran kiçik qardaşına məsələ həllində kömək edir. Deməli, 1 və 2-ci siniflər arasında qalmışıqsa, Fəranı da 2-ci sinifə yazırıq ki, o kiçik qardaşına kömək etsin. Qaldı bir dənə Natiq, Natiq 1-ci sinifdə oxuyur. Bu şəxsləri kiçikdən böyüyə sıralayın. 1-ci sinifdə oxuyan ən kiçik Natiqdirsə, 1-ci biz Natiqi yazırıq, 4. Sonra 2-ci sinifdə Fəran oxuyur, Fəran 1. Sonra Cavid, Cavid 2 və ən böyüyü də Qaya 3. Doğru cavab 4, 1, 2, 3. Və ən sonuncu 100-cü sual. 1-ci fiqurda verilən qanuna uyğunluğa əsasən 2-ci fiqurda uyğunluğu müəyyən edin. Fiqur ədəd əlaqələrindən bir sualdır. Fərqli fiqurda olan hərflər bir-birinlə müəyyən oxlar vasitəsilə, qollar vasitəsilə birləşir. İlk öncə baxırıq nəyə? L 4 bucaqdır, N 5 bucaqdır, M 6 bucaqdır. K 3 bucaqdır və dairəyi də biz 0 qəbul edə bilərik. L-in qiyməti sağda 22 olaraq verilib və L birləşib, baxırıq ki, L-dən bir qol gedib
N. Digər bir qovsa gedib M. Yəni 5-ə və 6-ya. N-dən bir qov gedib 4-ə. N-dən bir qov gedib 6-ya. N-dən bir qov gedib 3-ə. Aha. K-dan bir qov gedib 5-ə. 5-ə. K-dan isə bir qov gedib P-yə. Yəni 0-a. P-dən isə bir qol gedib 3-ə və 6-ya. Digər qol isə 6. M-dən də həmçinin 4-ə, 5-ə və 0-a. İndi bu getdiyi qollardan bu nəticəni necə ala bilər? Baxırıq ki, 5 və 6-nı elin qiymətini axtarsaq, 5 və 6-nı toplasaq, getdiyi qolları toplasaq və 2-yə vursaq. Nəyə görə 2-yə vururuq? Çünki elin getdiyi 2 dənə qol var. Qolların sayına vurub N-in həmçinin, baxın, 4-ü, 6-nı, 3-ü toplayanda 13 və N-in 3 dənə qolu varsa, qollarının sayına vurub alıb qiymət. Deməli, qaydanı tapdıq ki, getdiyi xanaların tərəf sayını toplayıb, qolların sayına vurduqda xananın qiyməti alınır. İndi gəlirik əsas suala. Yenə də L 4 bucaq, N 5 bucaq, M 6, K 3, P 0. Bizdən N, K və M-i soruşur. N... Baxırıq N-ə. N gedib bir qol olaraq L-ə, bir qol olaraq K-ya. Yəni 4-ə və 3-ə. Aha. Getdiyi qolları toplayıb, qolların sayına, yəni 2-yə vururuq, olur 14. Deməli, 1-ə uyğundur B. İkinci, K-nı soruşur. K-nın getdiyi qollara baxsaq, K gedib N-ə, K gedib M-ə, K gedib P-yə. Bu qollar nələrdir? 5, 6 və 0. 5, 6 və 0. 5-i, 6-nı və 0-ı toplayıb. K-nın qollarına vursaq, yəni 3-ə vursaq, K-nın 3 qolu var, eləyəcək 33. Deməli, 2-yə oldu D. Keçirik 3-ə. 3-cü M hərfidir. M-in getdiyi hissələr. Biri L-dir, biri K-dır, biri isə P-dir. Yəni, gedib 4-ə, 3-ə və 0-a. 4, 3 və 0-ı toplayıb. M-in qollarının sayına, yəni 3-ə vursa, eləyəcək 21. Yəni, M-in də cavabı olacaq. 1, B, 2, D, 3, S. 100-cü sual sonuncu idi. Növbəti sınaqlarda hər birinizə uğurlar.